Hakikaten de regionumuzda da çok belə deyək, həyəcanlı, bizi narahat eləməli olan hadisələr baş verir. Ola bilsin ki, ilk baxışda bir çoxları bunun bizim üçün de ne kadar təhlükəli olduğunu başa düşməyə çətinlik çəkirlər. Çünki əsasən bu proseslər üzdə Rusiya ilə Ermənistanın arasında gedir. Demək olar ki, Ermənistan da açığı israr nümayiş etdirir. Hər gün daha bir addım Rusiyadan uzaqlaşır və Avropaya doğru addım atır. Rusiya da demək olar ki, hər gün ritorikasını sərtləşdirir. Bax, belə bir ciddi bir qarşı durma yaşanır. Ermənistan tərəfindən artıq Avropa Birliği seçimi leqallaşdı. Rəsmən parlamentin spikeri səviyyəsində bəyan ediblər ki, Ermənistanın Avropa Birliyinə üzv görmək istəyirlər. Bizim belə bəzən biz əvvəllər danışırdıq, abstrakt formada Avrointeqrasiya yox. Birbaşa Ermənistan Avropa Birliyinə üzv olmaq istəyir. Rəsmi parlamentin spikeri tərəfindən bəyan olunub. O bir tərəfdən artıq rəsmən Moskvaya məktubla müraciət ediblər ki, İrəvan aeroportuna nəzarəti öz əllərlə keçirmək istəyirlər. Orada uzun illərdir ki, Rusiyanın sərhəd qoşunları Ermənistanda İrəvan aeroportuna nəzarət həyata keçirdir. İndi artıq deyirlər ki, siz buradan çıxın. Və ruslar da başa düşür ki, bu ümumiyyətlə Ermənistandan Rusiya sərhədçilərinin və o cümlədən digər qoşunlarının çıxarılmasının ilk addımıdır. Özləri də belə deyirlər. Və ruslar çox ciddi şəkildə hədələyirlər erməniləri. İndi sonuncu hədələr nədən ibarət edildi? Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova nə az, nə çox Ermənistanı Ukrayna taleyi ilə hədələdi. Ukraynanın deyir taleyini unutmayın. Siz də həmin taleyi yaşaya bilərsiniz. Ukrayna nəyi yaşayır? İşğal yaşayır. Binaları dağıdılır, insanları öldürülür, ağır müharibəyə məruz qalır. Açıq-aşkar Ermənistana deyirlər ki, Ukraynanın taleyini yaşaya bilərsiniz. Sonuncu açıqlama da gəlib Rusiyanın deməli Federasiya Şurasının Müdafiə Komitəsinin sədrinin birinci müavini, yəni onların rəsmi adamlarından biridir. Viktor Bondarev açıq-aşkar Ermənistanı təhdid edir. Deyir ki, bu gedişlə siz regionu daimi konfliktə salacaqsınız. Rusiya rəsmisi deyir ki, Rusiyanın silahlı qüvvələri regionda demir ha, Ermənistanda. Regionda sabitliyi qoruyan qüvvədir. Və siz əgər cəsarət edib bundan sonra da Rusiya silahlı qüvvələrinin Ermənistandan çıxarılmasını tələb eləsəz, deməli siz regionu davamlı konfliktə, münaqişəyə cəlb eləyəcəksiniz. Yəni Ermənistana deyirlər ki, alternativi Rusiya ordusunun çıxarılmasının alternativi daimi münaqişədir. Kimlə münaqişə? İndi o barədə danışacağıq. Sonra nə deyirlər? Ermənistana açıq deyirlər ki, bu gedişlə siz suverenliyi itirəcəksiniz. Ermənistan suverenliyini itirəcək. Deməli Ermənistanı nə də təhdid edirlər? Suverenliyini itirməkdə, ərazisinin işğal olunmasında, Ukraynanın gününə düşməsində, daimi münaqişə regionuna çevrilməkdə ittiham edirlər və bunu necə eləyəcəklər Rusiya tərəfindən, necə olacaq? Bu sonrakı açıqlamalar buna da aydınlıq gətirir. Axı biz bu barədə bir dəfə danışmışıq. Rusiyanın bu gün nə fiziki imkanı yoxdur, nə də coğrafi olaraq bu imkan yoxdur ki, deməklərinə baxmayın. Ermənistana, məsələn, Ukraynada yaşananları yaşatmağa Rusiyanın bugün fiziki imkanı yoxdur. Coğrafya buna imkan vermir. Sərhəd yoxdur. Gürcüstan buna imkan verməz. Gürcüstanın üzərindən. İndi heç o ordu da yoxdur. İndi Ermənistan təbii ki, çox kiçik hədəfdir Rusiya üçün. Amma heç olmasa bir 45 minlik ordusu var Ermənistanın. İndi Rusiyanın hətta o 45 minlik orduya da gedib onunla müharibə aparmağa əlavə bir resursu yoxdur. Olan resursun hamısı atılır Ukrayna cəbhəsinə. Və oradakı o 3-5 min nəfərlik Gümrüdəki hərbi bazada bir hissəsini də Zəngəzura köçürdüblər. Həmin o 3-5 min nəfərlik hərbi hissə də Ermənistanı işğal eləməyə yetməz. Heç bir halda yetməz. Dediyim kimi də hər şey bir tərəfə 45 minlik rəsmi ordusu var Ermənistanın və Rusiya onu işğal eləmək istəsə bu istiqlal savaşı olar. Aydın məsələdir ki, həmin o 3-5 minlik Rusiya ordusu əksinə özü orada girovdur. Lazım olsa o mərhələ gəlib çatsa Ermənistan onları girov götürə bilər. O 3-5 min nəfərlik oradakı hərbi hissəni. Ona görə orada o 3-5 min nəfərlik hərbi hissəyə istinad edib hədələmir Ermənistanı. Nəyə istinad edib hədələyir? Onu da keçən həftə biz gördük.
Ne deyirlər? Ermənistanı bu qədər hədələyəndən sonra deyirlər ki, Ermənistan bu gedişlə dövlət kimi olmayacaq. Bəs nə olacaq onun yerinə? Qərbi Azərbaycan olacaq. Baxın, güya bizə indi jest edirlər. Burada da indi Azərbaycanda da bu dərin düşünməyən, pafosla hərəkət edən adamlar, oy da, nə yaxşı imkan yarandı. Hətta Rusiyada deyir ki, Ermənistan Qərbi Azərbaycan olacaq. Bizi bu şəkildə qaldırmaq istəyirlər. Bizim milli hisslərimizlə oynayıb, bizi vuruşdurmaq istəyirlər. Növbəti, üçüncü, savaşa Azərbaycanı təhrik edirlər. Çox açıq şəkildə. Başqa sözlə, Rusiya Ermənistanı bizimlə təhdid edir. Deyir ki, əgər mənim dediklərimi eləməsən, birdən məndən qopmağa cəsarət eləsən, birdən mənim ordumu oradan çıxarmağa cəsarət eləsən, Azərbaycanın nəli ilə səni cəzalandıraram. Sənin torpaqların işğal olunar. Sənin ərazində ordu girər, suverenliyini itirərsən. Necə? Özü əli təmiz qalacaq. Azərbaycan hakimiyyətinin əli ilə bunu eləmək istəyir. Azərbaycan hakimiyyəti nəyə görə buna imkan verib ki? Harda, necə imkan verib ki? Rusiya indi Azərbaycanın adı ilə, məhz Azərbaycanın adı ilə. Çünki bütün deməli, o gizli məqamları açdı o açıqlama ki, Ermənistan olmayacaq, yerində Qərbi Azərbaycan olacaq açıqlaması ilə. Deməli, bununla göstərdi ki, bütün hədələrin hamısı Azərbaycana bağlıdır. Azərbaycan nəyə görə buna icazə verir ki, Rusiya bizim adımızla bunu eləsin? Və baxın, paralel olaraq nə baş verir? Uzun müddətdən sonra hökumətin çox yaxın, belə deyək, sözçülərindən biri deputat Fəzail Ağamalı yeni savaş tələb edir. Baxın, deməli, tam üst-üstə koordinasiyalı fəaliyyətə baxın. Orada Rusiya tərəfindən Azərbaycanla təhdid olunur Ermənistan. Burada Azərbaycan hakimiyyətinin əsas sözçülərindən biri Ermənistana yeni savaş başladılmağını, torpaqlarımızın, tarixi torpaqlarımızın azad olunmasını tələb edir. Deməli, Ermənistanın beynəlxalq aləm tərəfindən tanınmış sərhədlərinə bizim müdaxiləmizi tələb edir. Və bu vəziyyətdə baxın, həddindən artıq gərginlik artır. Ermənistan oradan silahlanır. Hindistandan silah alır, İrandan silah alır, Fransadan silah alır. Ermənistanın müdafiə naziri gedib İrandakı həmkarı ilə görüşür, ona gözəl orada qəbul təşkil edirlər. Burada bizim təbii ki, Türkiyə ilə müttəfiqliyimiz var, biz hazırlaşırıq, silah alırıq. Yenidən bizim üçüncü bir savaşa qoşmaq istəyirlər. Amma bu savaş əvvəlkilərə bənzəməz, əziz həmvətənlər. Mən ona görə dönə-dönə bunun üzərini vurğuluyuram, altını cızıram. Biz birinci savaşda da, ikinci savaşda da torpaqlarımızın, bizim sərhədlərimizin daxilində olan torpaqlarımızı azad etmək üçün vuruşmuşuq. Ona görə də birinci savaşda Rusiya Ermənistana kömək eləyib, bütün yerdə qalanlar seyirçi olub. İkinci savaşda isə Rusiya Ermənistana kömək eləməyib, bütün dünyada seyirçi olub və biz torpaqlarımızı azad eləmişik. Deməli, nə zaman ki söhbət Qarabağdan gedirdi, dünya birliyi ciddi şəkildə bizə müqavimət göstərməyib. Baxın, sizin qulağınızı doldurmağa çalışırlar, təbliğat aparırlar, manipulyasiya edirlər, bizim qələbəmizi gözlər götürmür. Ona görə bunu eləyirlər, elə deyil. Qarabağla bağlı, Qarabağın taleyi həll olanda, Qarabağdakı separatizm ləğv olunanda bizim əl qolumuzu heç kim tutmadı. Heç kim Ermənistanı silahlandırmadı. İndi isə deyirlər ki, yaxşı, Qarabağla bağlı aranızda bir mübahisə vardı. Bu məsələdə beynəlxalq hüquq sizin tərəfinizdə idi. Biz nəyə istinad edib Qarabağı azad elədik? BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinə. Həmin o 4 qətnaməni kim qəbul edib? Bu gün Azərbaycan hökumətinin təbliğat maşınının səhərdən axşama qədər hədəf seçdiyi, rüsma elədiyi qərb ölkələrinin razılığı olmadan. Onun üçü, o BMT Təhlükəsizlik Şurasındakı 5 daimi üzvün üçü qərb ölkələridir. Həmin ABŞ-dır, həmin Böyük Britaniyadır, həmin Fransadır. Onların razı olmadan bu qətnamələr qəbul edilə bilərdimi? Yox. O qətnamələrin sayəsində biz istinad elədik, beynəlxalq hüquqa torpaqlarımızı azad elədik. Yəni, heç kim bizim qolumuzdan tutmadı. Heç kim Ermənistanı silahlandırmadı. Amma bizə indi açıq mesaj verirlər ki, artıq 91-ci ildən dünyanın Ermənistan kimi tanıdığı əraziyə müdaxilə eləyə bilməzsiniz. Tarix tarixdə qaldı. Bugün Rusiyaya qarşı bütün Avropa düşmən münasibətindədir. Ən ağır sanksiyalar tətbiq edirlər. Amma hətta bu gündə Avropadan bir kimsə, o cümlədən Almaniyadan bir kimsə çıxıb demir ki, bu Kaliningrad Almaniyanın tarixi torpağıdır, Königsberg-dir və biz onu geri almalıyıq. Və
Hiç olmasa indi deyirlər də, demirlər. Deyirlər ki, biz xəritələri dəyişməyə başlasaq, hamının hamilə davası düşər. Eləməyin bunu. İndi bunu əgər Almanya eləmirsən, bunu əgər Rusiya icazə vermirlərsə, bunu əgər çox böyük keçmiş Osmanlıdan qalma ətrafdakı ölkələrə iradları olan, bir çoxu da haqlı olan Türkiyə eləmirsə, başqaları eləmirsə, Azərbaycanı qoyarlarmı, əziz həmvətənlər? Qoyarlarmı Azərbaycan beynəlxalq hüquqa zidd olaraq Ermənistanın bugün sayılan? Bəli, tarixən bizim torpaqlarıydı. Amma bugün üçün bütün dünya indi onu Ermənistan ərazisi kimi tanıyır. Bu torpaqlara bizim hücumumuz Azərbaycanı çox ağır beynəlxalq sanksiyalarla üz-üzə qoyar. Çox ağır fəsadlarla üz-üzə qoyar. Ona görə də Azərbaycan hakimiyyəti Rusiyanın regiondakı zopası olmaq, dəyənəyi olmaq siyasətindən imtina eləməlidir. Biz uzun zaman Ermənistana acımışıq ki, Ermənistan Rusiyanın regionda forpostu olub və buna görə müstəqilliyini itirib inkişafdan qalıb, bəli, o zaman hərbi cəhətdən qalib idilər, Qarabağlılar işğal eləmişdilər, bizim ətraf bölgələri də işğal eləmişdilər, amma müstəqilliklərini itirmişdilər, inkişaf perspektivlərini itirmişdilər, Avropaya, dünyaya açılma perspektivlərini itirmişdilər və biz onları aşağılayırdıq ki, forpostsunuz, siz burada Rusiyanın peşisiz, müstəqilliyinizi itirmişsiz Qarabağa görə. Eyni taleyi biz yaşamalı deyilik, əziz həmvətənlər. Azərbaycan hakimiyyətinə xalqın təzyiqi olmalıdır ki, bizi Rusiyanın, bax bu agresiv, işğalçı Rusiyanın hiqqəsinin vasitəsinə çevirməyin. Haqqınız yoxdur. Azərbaycan xalqının, Azərbaycan xalqının o gəncəcik övladlarının taleyini Kremlin istəklərinə, Kremlin senarilərinə qurban vermək olmaz. Bizim üçün müharibə bitib. Bu müharibə nədən ötürü idi? Qarabağ və ətrafında işğal olunmuş rayonlarımızın azad edilməsindən ötürü idi. Bəli, Qarabağın özü Xankəndi, Şuşa başda olmaqla və ətrafındakı Ağdam, Füzuli və bütün digər rayonlarımız. İndi hamısını çox şükürlər olsun ki, qəhrəman ordumuz azad edib. Artıq Azərbaycan ordusu öz sərhədlərinə çıxıb. İndi bundan sonra əlavə nəyə görə yeni bir savaş olmalıdır? Həm də bu savaş beynəlxalq bir savaşa çevrilmə riski daşıyırsa, həm də bu savaş Azərbaycanın beynəlxalq aləmdən təcrid olunmasına, Ermənistanın beynəlxalq qüvvələr tərəfindən dəstəklənməsinə gətirib çıxara bilərsə, ağır fəsadlar doğura bilərsə, biz nəyin naminə, kimin kaprizinə görə, kimin siyasi planlarına görə, hansı tək adam hakimiyyətinin, Rusiyanın tək adam hakimiyyətinin iddialarına görə Azərbaycan belə bir vasitə ola bilər? Olmamalıyıq. Ona görə də Azərbaycan xalqı hər fürsətdə öz mövqeyini ifadə eləməlidir. Bu vətənpərvərlik hisslərimizdən bizim su istifadənin qarşısını biz özümüz almalıyıq. Bilirsiniz, biz vətənpərvərik, bu ərazimizdən 86,6 min kvadrat kilometr ərazimizin 1 metrində kimsəyə vermərik. Onun üçün ölər işdə, öldürər işdə. Amma bizim indi vətənpərvərlik hisslərimizdən su istifadə edib, Azərbaycanın sərhədlərindən kənara Azərbaycan övladlarının, Rusiyanın planlarına görə çıxarılmasına heç bir halda yol vermək olmaz və Azərbaycan xalqı bütün mümkün vasitələrlə Azərbaycan hakimiyyətinə də elə Rusiya hakimiyyətinə də bu mesajını çatdırmalıdır ki, biz heç kimin hiqqəsinin, ambisiyasının vasitəsi ola bilmərik.